birlikdə. Uğurumuz, sevincimiz bol olsun. Şirkətimizi təbrik edirəm. Bircə səylərimin sayəsində daha uğurlu olmağını arzu edirəm. Yeni yaşında yeni imkanlara uğurlarla imza. Bu şirkətimizin təbrik edirəm. Sənin təbrikləri inkişaf edirəm. Hər zaman uğurlarınız olsun. Yeni ürünümüz mübarək. Məhsullarımız bol, gəlirimiz çox olsun. Bundan sonraki fəaliyyətimizdə də müvəqqətlərimizin daha da çox olmasını arzu edirəm. Yeni ürünümüz mübarək. Hər zaman davamlı və dayanıqlı, möhkəm uğurlu olmağınızı arzu edirəm. Doğma dedikar, səninlə çalışmaq böyük fərqdir. Səni təbrik edirəm, hər zaman səsin ucalardan gəlsin. Şirkətimizi təbrik edirəm. Yeni yaşında, yenə uğurlar arzu edirəm. Yeni yaşın mübarək olsun. Özəl komandaya birinizdə daima düşəyə arzu edirəm. Mən şirkətimi təbrik edirəm, həmişə adımların möhkəm olduğu olsun. Bütün kandidatların yeni münasibətindən təbrik edirəm. Bundan sonraki illərdə şirkətimiz yeni məhsullarımızdan təbrikdə ən öndə olsun. Uğurlarımız daim olsun. Yeni yaşam mübarək. Arzu edirəm sizin hər zaman zirvələrdən gəlsin. Şirkətimizin 20 illiyini təbrik edirəm. Hər zaman, hər evdə, hər ailədə seçilən brend olar.